Suqovuşanda Azərbaycan Respublikası qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi və Zəfər Şəhid ailələrinə Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə Şəhid Polkovnik Leytinant Sultan Məmmədovun anım günü nəsr olunmuş Tək Vətən Yaşasın adlı tədbir keçirilib. Tədbirdə Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin icraçı direktoru Aygün Əliyeva, Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, Zəfər İctimai Birliyinin sədri Sevinç Alızadə, millət vəkilləri İlham Məmmədov, Müşfiq Məmmədli, Sahib Aliyev, şəhid polkovnik leytinant Sultan Məmmədovun həyat yoldaşı Tünzalə Məmmədova, şəhidin ailə üzvləri, yazıcı publisist Həmid Herişçi, şəhid polkovnik leytinant Sultan Məmmədovun xatirəsinə əsr olunmuş Yuxuda görmüsən kompozisiyasının müəllifi, Bakı Musiqi Akademiyasının professoru, şəhid polkovnik leytinant Rəşad Atakiyevin xanımı Könül Hüseynova, şəhidin döyüş yoldaşları, vətən müharibəsi qaziləri, şəhid ailələri və media nümayəndələri iştirak ediblər. Açılış nitqi ilə çıxış edən Zəfər İctimai Birliyinin sədri Sevinç Alızadə layihə haqqında geniş məlumat verib və layihənin ərsəyə gəlməsində əməyi keçən hər kəsə öz təşəkkürünü bildirib. Biz bu il ilk dəfə olaraq Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Şuşa ili çərçivəsində elan etdiyi müsabiqənin qalibiyi bizi təşkilat olaraq və ilk tədbirimizi Şuşa ili çərçivəsində biz Suqovuşandan başladıq. Məncə gedən, Şuşaya gedən bütün yollar müqəddəsdir. Şuşaya aparan və tökülən bütün yollar müqəddəsdir və o yollar 780-dən çox şəhidimiz olan Suqovuşan və Talışdan ilkin olaraq başlayır və biz bu layihənin ilk olaraq başlanğıcını burada qoymaq istəyirik. Bu gündə qəhrəman şəhidimizin anım gününə düşdü. Məncə onlar ölməzdir. Mən əgər ölsəydim, inansardım ki, Raqif Orucov yoxdur, şəhid olub, artıq yoxdur. Mən bu qədər fəaliyyəti davam etdirə bilməzdim. Sizlər də əmin olun ki, onlar yaşayırlar. Onlar bizimlə bircə yaşayırlar. Xatirələri bizimlə yaşayır, müqəddəsdirlər. Onlar daim, biz olmayacaq, amma onlar daim Azərbaycanın parlaq şanlı səhifəsində yaşayacaqlar. Və nə qədər bizim kimi təşkilatlar, bizim kimi insanlar var, vətən oğulları var, sizin kimi dəyərli vətən oğulları var, onları yaşanacaqsınız. Bizim böyüyən gənclərimiz var, hər gün, hər 3 aydan bir əsgər gedən gənclərimiz var, onlar yaşanacaqlar. Və bizim ən böyük amalımız odur ki, onlar yaşasınlar. Onların əməlləri yaşasın, onların bizə bəxş etdiyi Azərbaycan yaşasın. Biz Azərbaycanı göz bəbəyi kimi qorumalıyıq, çünki hər qarışı şəhid qanıdır. Hər qarışı anaların göz yaşıdır. Hər qarışı atasını itirən körpənin miskilidir. Hər qarışı yarını itirən, bacısını, qardaşını itirən bir bacının göz yaşlarıdır. Bizə əmanətdir Azərbaycan. Bu əmanətimizi qoruyaq, layiqli qoruyaq, fədakarcasına qoruyaq və nə xoşalımızı ki, bir gün biz deyə bilirik ki, bütün yollar Şuşaya aparır. Hər birinizi bu möhtəşəm qələbə münasibətini təbrik edirəm ilk növbədə hər bir əsgərimizi. Sizlərə evlərinizə sağ salın, salim dönməyinizi arzu edirəm valideynlərinizin yanına. Şəhid ailələrinizə ancaq səbir diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Allah sizlərə daim can sağlığı nəsib etsin və bizlərə də bəxş etsin ki, biz sizlərin qulluğunda dura bilək. Biz sizlərə xidmət edə bilək. Çünki sizlər bizlərə şəhid yarısınız. Sizlər bizlərə yanınızda şəhid olan qəhrəmanların əmanətləridirsiniz. Biz görmədik onlar necə döyüşdü, necə can verdilər, necə şəhid oldular. Amma mən şəxsən bu gün Raqif Orucov haqqında yalnız onun yanında döyüşən qəhrəmanlardan soruşuram. Mənim üçün onların hər biri müqəddəsi və sizin hər biriniz də bizlər üçün o qədər dəyər daşıyıcısınız. Sizlər bizim milli kimliyimizi xilas etdiniz, vətənimizi xilas etdiniz, bizim ləyaqətimizi geri qaytardınız. Hər birinizə təşəkkür edirik. Sonra çıxış edən qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin icraçı direktoru Aygün Əliyeva bu cür tədbirin keçirilməsi üçün təşəkkür edərək bildirib ki, agentliyin Şuşa ili çərçivəsində elan etdiyi xüsusi qrant müsabiqəsinin qaliblərindən olan Zəfər İctimai Birliyinin Zəfər Yay Məktəbi layihəsinin tərkib hissəsi olan Təki Vətən Yaşasın adlı bugünkü ilk tədbiri reallaşır. Şuşa ili çərçivəsində Azad Qarabağımızın hər bir güşəsində keçiriləcək tədbirlər bu yerlərdə qəhrəman oğullarımızın hər zaman qəlbimizdə yaşadığını bariz nümunə olaraq göstərəcək. Bu kimi qəhrəmanların həyat yolundan örnək almalı, böyüyən gənclərimizin bu qəhrəmanlarımızı tanıması üçün hər birimiz fəal olmalıyıq. Daha sonra çıxış edən digər natiqlər Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, millət vəkilləri İlham Məmmədov, Müşfiq Məmmədli, Sahib Aliyev, yazıcı publisist Həmid Erişçi, müharibə qazisi Elnur Salahov, vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytinant
Anar Əliyevin atası Vaqif Əliyev, şəhid polkovnik leytenant Rəşad Ataçkiyevin xanımı Könül Hüseynova tədbirlə bağlı fikirlərini bölüşərək bildiriblər ki, o insan vətənpərvərdir ki, doğma vətənini müdafiə etsin, mədəniyyətinin adət-ənənələrinin qorunmasının cəfakeşi olsun, bayrağını uca tutsun. Qəhrəmanlarımız Azərbaycan ordusunda nümunəvi xidmət etməklə, işğal olunmuş torpaqlarımızı azad etməklə öz ali məqsədlərinə çatıblar. Şəhid polkovnik leytenant Sultan Məmmədovun həyat yoldaşı Tünzalə Məmmədov isə yekun olaraq çıxış edərək bildirib ki, Sultan üçün vətən anlayışı ən ali dəyəridir. Tünzalə xanım Sultan Məmmədovun xatirəsinə həsr edilən film üçün əməyi keçən hər kəsə təşəkkür edərək, dövlətin şəhid ailələrini göstərdiyi diqqət və qayğıdan söz açaraq bildirib ki, bütün bunlar şəhid ailələri üçün bir təsəllidir. Tədbir xalq artisti Samir Cəfərovun ifasında yuxuda görmüsən kompozisiyasının təqdimatı ilə yekunlaşıb. Məni yuxunda görmüsən, həsrətimin caynaqları səni sıxanda görmüsən, oda yaxanda görmüsən, qurban qəlbi gözlərimə, qayıt deyən sözlərimə, gitmişəm desəm də sənə, yüksək cahanda görmüsən, yenə yaxında görmüsən.